Salam, hörmətli kanalizlərimiz. Bugün biz Xırdalan şəhərində Heydər Əliyev Parkının yaxınlığında düz yol kənarında sizə yeni bir 3 otaqlı binayı təqdim edirik. Kiev layihəli təmirli çox gözəl bir ev təqdim edirik sizə. Bina Kiev layihəli daş binadır. Tam yaşayışlı, qazlı, kupçalı binadır. Köhnə binadır. Yəni evdə yaşayış olub, satış ilə əlaqədar ev boşaldılıb. Hal-hazırda otaqları isə təqdim edirəm. Otaqların girişi dəhliz açılır hamısı. 3 otaqdan ibarətdir. Kupçası var. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. 5 mərtəbəli binadır. Mənzil obyektin üstü 1-ci mərtəbədə yerləşir. 6 podval deyil obyekti. Və qiyməti də çox gözəl münasib qiyməti var. Burada mətbəx yerləşir. Və mətbəx mebeli evdə qalır. Burada isə sanitar qovşağıdır. Bu mənzilin qiyməti cəmi 68 min manatdır. Nəqdi pula satılır. 68 min manata 3 otaqlı Kiev layihəli təmirli mənzil. Nisiyə kredit yolu ilə daxili kreditlə satılmır. Bu mənzil haqqında daha dolğun ətraflı məlumat almaq üçün 055 070 300 75 25 sayılı telefonla əlaqə saxlayıb. Dolğun məlumat ala bilərsiniz. Heydər Əliyev Parkı evin yaxınlığında, bir salı məktəb evin yaxınlığında. Marşrut evin qarşısından keçir. Çox gözəl bir yerdə yerləşir. Yeni videomuzu izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.